İnsan özgen uğruna bakanda insanlar adeten iki cür. Onu psikologumuz benden daha yaxşı bilir. İki model reaksiya var. Birisi deyir ki, niye onda var, mende yoktu. Yani hamı deyir, niye onda var, mende yoktu. Birileri onu elde etmek için var gücüyle çalışırlar ki, mende de onda olsun, ondan olsun. İkincileri daha zayıfları ve ekseriyeti, efsus ki, deyirlər ki, o məsələdə kimi, kaş onun bir gözü çıxaydı, var dövlətin yarısını görəydi. Yani bax, bu pozisiyada duran bu pozisiyada duran insanlar zavallıdır, zəifdir, acizdir. Aciz. Mən misal üçün Ramiz müəllimə baxanda, belə pis çıxmasın, Əziz Aslanov filmində, mən söylüyordum ki, bax, aktör belə olmalıdır. Mənim arzumda, ürəyimdə, qəlbimdə var idi aktör olmaq və mən özümlüyündə o obraza baxanda deyirdim ki, bax, əsl aktör bundan olmalı, mən də çalışıb belə olmalıyam. Bax, bu normal bir pozisiyadır. Amma misal üçün, üzr istəyirəm, lap belə qədim zamanlardan bugünə kimi istənilən ölkədə, Azərbaycan istisna deyil, gözəl xanımlara qəsd olunurdu. Mən üzünə şram atırdılar, neynirlər, nə paxıllıq, dözmürlər ki, Allah Teala bunu gözəl yaradıb, digərini yox. Neyniyə? Sən də get gözəlləş. Sən daxilin gözəl olsun, daxili və görə səni sevsinlər. Faiq bəy, onda gözəlləşməyə imkan yox idi, amma indi hər bir şey var. Var idi siz, nə danışırsınız? Kleopatradan başlayaraq, indi onun mumiyası çıxarlar, görürlər ki, qabırqalar yox idi, o vaxtdan var idi. Və Fəxriyə xanım, baxın, mən çox maraqlı, niyə insanlar sevinə bilmirlər? Məsələn, baxın, Ramiz müəllim hal-hazır Nadir Şahı canlandırır. Milli Akademi Dram Teatrının səhnəsində. Və mən bilirəm ki, indi sevinənlər də var, sevinməyənlər də var, qıskananlar da var. Bax, səbəb. Aktyorlardır. Tamaşaçı heç vaxtı qıskanmaz. Mən bir balaca etirazım düz deyim. Məsələn, çox vaxtı biz, məsələn, tutaq ki, mən Həzzə Aslan filmində sınaq çəkişlərində varım da. Məsələn, adamlar vardır ki, razı idilər ki, başqa ölkədən olsun, bir olsun, tək ki, mənim dostum olmaq, yanımdakı olmasın, elələri də var. Doğrudur. Fəxriyə xanım, bu normaldırmı? Yəni, insanların xasmı bu şeylər? Bilirsiniz necədir? Bütün dünya xalqlarına məxsusdur, bəlkə də bizimkilərə bir az artıq məxsusdur. Niyə bizimkilərə? Dünyada insanlar, bir az, mən onu belə anlayıram ki, bir az intellektual səviyyəmiz yuxarı olsa, bəlkə də o his bizdə bir az azalar. Bilirsiniz, insanlar bir-birinə çox şeyləri keçə bilirlər, bağışlaya bilirlər, ötürə bilirlər. Kiməsə nifrət eləyirsənsə, ona nifrət azalda bilirsən. Kimisə çox dəlicəsinə sevirsənsə, o sevgidən əl çəkə bilirsən. Çox şeylərdən əl çəkə bilirsən, çox şeyləri insanlara bağışlaya bilirsən. İki şeyi insanlar bir-birinə bağışlayıb keçə bilmirlər. Kimsə ondan gözəldirsə, kimsə ondan talantlıdırsa. Bu iki şey insanın özünün başının bəlasıdır. Ona görə də bu günləri bizə baxan tamaşaçılar, burada oturanlar və hər biriniz üzdə olan insanlar, əgər gözəllikdəmi, talantdamı, bir acı, bir addımsa, kimdənsə öndəsizsə, siz onu bilin ki, mütləq sizi istəməyənlər və sizin uğurlarınızı bir qaraltmağa çalışanlar, sizin uğurlarınızın, özünüzün olmadığını, kiminsə olduğunu deyənlər. Məsələn, bayaq biz Ramiz müəllimlə bir insan haqqında söhbət elədik. Demək mümkündürsə, mən onu deyərdim, Ramiz müəllimin qızı haqqında danışdım və indiyə qədər elə bilirlər ki, istedad ona, yəni nə olub onun atası tərəfindən olub, istedad elə bir şeydir ki, valideyn kim olub, patişah da olsa belə, o istedadı ona verə bilməz. Onun qızının sənətini mən gözümlə görmüşəm ki, o insanın bəlkə bir hər kipriyi ilə, bəlkə hər teli ilə oynaya-oynaya hər bir insana necə gözəllik yaradır. Yəni, onu yaradan, o gözəlliyə sevinmək əvəzinə, kimsə onu eləmədiyi üçün, eləyə bilmədiyi üçün, ona çatmadığı üçün öyrənmək əvəzinə, əşə o atasının hesabınadır, o dayısının hesabınadır, o kiminsə hesabınadır deyərək sevinmək əvəzinə onu eləyir. Bu nədən irəli gəlir? İnsanlar təbiətcə, özlərini həmşə birinci yerdə görmək istəyirlər. Əvəz ol, lider olmaq istəyirlər. Amma nəyə layiqdir? Amma Fəxriyə xanım, bir şey də vardır. Hər insan lider ola bilməz, axı. Müğənilər də var, bəstəkarlar da var, aktorlar da var. Amma elə insanlara ki, doğrudan da liderdir və qabağa gedirlər, irəldə olurlar. Uşaq vaxtı uşaqlar bir oyun oynayırlar da, məhlədə yığışıblar, çoxlu uşaqlardır. Kimsə gəlir, deyir ki, kim mənləndir? Yəni, o özün uşaqlıqdan, mən komanda yığıram. Biri də gəlir ki, bəs mən kimlənəm? Yəni, bu uşaqlara uşaqlıqdan diqqət yetirərək, bütün problemlər, yəni, ailədə uşağa dəyər verməkdən, məktəbdə uşağı açmaqdan, mühitin uşağı yetişdirməyindən gəlir ki, uşaq özünün kim olduğunu böyüyərək, özünü tanımalıdır ki, mən lider ola bilirəm ya yox.
Çok sağ ol, minnettarım. Buyurun Halil Bey. Çok güzel şerh olundu bu situasyon. Sadece onu söylemek isterim ki Özge'nin uğruna herkes sevinerek bakabilmir. Özge'nin uğrunu herkes hezm edebilmir. Tam düzgünsüz çünkü her özünü özlüğünde. Burada benim Bağdat'ta kör xəlifə meselesi. Böyle hissediyor. Ve hezm etmemeyden ileri gel. Bayaları biz siz danışarken Göher Hanım'ın bile uğrun uğrun bir iki söz söylediği birbirimize. En dehşetlisi odur ki pakıl insan agresif olan. Agresif çok bir var pakıllığını içinde saklıyor. Ne tersi onu tənzimləyə bilir. Ha, tənzimləyə bilir. Özünə ziyan verə-verə bəlkə də psixoloji gərginlik keçirə. Amma agresiv olanda vallahi onun qarşısını kəsmək çox çətin. Bir kəlmə də deyim ki, psixologiyada belə bir münasibət də var. Əgər bir insan nəyəsə sevinə bilmirsə, hətta öz uğurlarına belə sevinə bilmirsə, öz yaşadığı real həyatı qəbul edə bilmirsə, hardasa yüngül depressiyamı deyək, ruh düşkünlüyü yaşayırsa, belə bir söhbət də var. Xoşbəxt elə, xoşbəxt ol. Kimisə sevindir, sən də sevinəcəksin. Doğrudur. Yaradıcılık aleminde, ben yani bu sahada olduğuma göre derim, aslında bu yaradıcılık aleminde, yani ister edebiyat olsun, şiir, poezi olsun, ne bileyim, yaradıcılık, istenilen yaradıcılık sayesinde bu intriganı, bu anlaşılmazlığı yaradanlar talansız adamlardı daha çok. İstidatsız adamlardı. Onlar daha çok pahalılık ediyor. O Konfüçyüs'ün sözü. Yani deyir ki, eğer senin dalınca danışırlarsa, demeli sen ilerletesin. O mənada mən bu yaxınlarda mesela çok garibe bir şeyle rastlaştım. Mən belə alındı ki, birisi teatrda böyük islahatlar gedir, dəyişiklikler gedir. Yani, yani bütün herkəsə şans verilir, istifadə eləsin, özünü göstərə bilsin. Mən de cesaretlendim, ürəkləndim və bir piyes İtalyan bilgisini Azerbaycan diline tercüme eledim. Edor dedi Filippo silindiri yeri gelmişim. Vaxtınız olsa davet edeyim. Maranı tamamen alınıp. Tercüme eledim bunu. Sonra tamaşaya koydum. Tiyatr şəraiti yarattı. Sağ olsun. Sen eleştirdin. Nazirliyimiz. Rejissorluq şansı verildi. Ne güzel. Tercümesiliği pasporta rejissorluq şansı verildi. Bunlar oldu. Ve ben bu yaxında mən biraz açın demirəm. Teatrın bədii şurasına seçildim. Mən, ama mənə üstəgəl Nadir Şahın əmri də asıldı. Mən bizim gözəl aktyorumuz Məhəmməd Səfa Qasımovla bir yerdə bunu oynayırıq. Bəli, Samir. Hər iki özünə məxsus ifadə, maraqlı Gümrah Ömərin quruluşunda. Bəli. Amma mən bir şeyə rast gəldim ki, bu tərsimə bunlar əmrlər teatrda ikisi bir yerdə asılmışdı. Biri yoxa çıxdı. Yox, çıxmadı. Həmin əmri mən də deyəni baxanda məndən əvvəl bir nəfər baxırdı, mən onun yanında yandım. O adam döndü, belə baxdı. Mən birinci dəfə gördüm ki, özünü saxlaya bilmədi. döndü, beləcə baxdı mənə. Üzünü çevirdi, çıxdı, getdi. Və uğur olsun da deyə bilmədi. Tamaşa hazırlandı. Yani bir de uğur arzuluyorum, mübarekti, onu da demedi. Hatta, yani ki bunu söylediniz, böyle bir şey. Niye bu? Yani niye bu? Bacar siz de eləyin. Elbette, söyledim. Bu meydan açıldı daha ne için? Ve ben, yani ben bir neçə nəfər oldu belə, mən çaşdım qaldım ki, mənim 20 illik, 30 illik, 15 illik dostlarım, bir yerdə çörək yediyim adamlardı bunlar. Və birdən-birə elə bir, mən çaşdım qaldım ki, insan, və sonradan bunun adını başqa cür yazdılar ki, bu başqa səbəb varmış güya. O səbəbi açıqlayacaq Ramiz müəllim birazdan, mənə elə gəl açıqlayacaq, amma mən bir şey demək istəyirəm ki, Faiq bəy, Gövhər xanım, sizin bir uğurlu işləriniz çox olub, amma bir uğurlu işiniz var idi. 1995-ci ildə səhv eləmirəmsə, git, dönmə geri və fonda səslənir. Bəli, və hal-hazırda da o mahnının hamı sevir, dəbdədi, hitdi. Bax, məni çox maraqlı, mən bildiyimə görə. Apar özünlə kə. Bəli, bax, uğur budur. Bəli. 20 ildir bu mahnı sevilir, dillər əzbəridir. Mən bu mahnının ilk ifaçısı deyiləm. İlk ifaçısı deyilsiniz. Məndən qabaq bu mahnını ifa eləyir. Amma görünsün, ifanızı sevilir. Məndən sonra da ifa elədilər. Şok. Amma mahnı, Allahım işgür, mənim qismətmə yazılıbmış. Biz siz də sevdik bu mahnını və Gövhər xanım, var olasınız. Mən hər zaman təşəkkür edirəm. Xalqımızın halal xoşu, onlara qulluq edirik. Nə xoşbəxtdik ki, xalqımızın sənətinə uyğun bir iş görmüşük, layiqli bir iş görmüşük. Və mən həmişə qeyd edirəm, deyirəm mənim yaradıcılığıma möhürlər vurulub, bugün mən formalaşmışam. Həmin möhürlərdən ən parlağı Get Dönmə Geri mahnısıdır. Və biz Faiqlə bu mahnını, yəni Faiqə mahnını vermək mümkün deyil.
Faiq özü seçir də bunu. Bir yerdə çörək yeyəcəyik. Yəni çox axın olacağıq, dərdimiz, sirrimiz də olsa, amma mahnı seçimində Faiq elə bir adamdır ki, o deyəcək bu yox, bu olsun və mən hə inanıram. Çünki Faiq bilmək istəyir. Uğuru nədədir? Mən onun sirrini açım. Biz bu mahnını Faiq seçəndə, ifa edəndə, Yaşar Baxış həmişəki kimi aranjma ilə falan, biz bunu liderliyi üçün, gündəmdə qalmaq üçün, kimisə xoşuna gəlmək üçün yazmamışıq. Həyatda, dünyada tarixən uğurlar, möhürlər, şedevrlər, o əsərlər olub ki, onlar ünvanlanıb insanın ruhuna, səmimiyyətinə və sənətə. Və Gövhər xanım, biz davam edəcəyik. Bu mövzu ilə bağlı danışacağıq. Hələ vaxtımız çoxdur. Rahat-rahat biz müəllim sizinlə də danışacağıq, onu da açıqlayacaqsınız. Amma biz bir süjet hazırlamışıq. Çox gözəl aktrisamız, xalq artistimiz, onun filmləri ilə böyümüşük. Onun elə bir açıqlamaları var ki, bu süjetdə. Əslində, mən ona baxanda çox kövrəldim. Amma başa düşdüm ki, doğrudan da uğurları çox olan insanların arxasında bax, belə şeylər olur. Kimdir bu xanım? Hansı aktrisamızdır? Əzizlərimiz, ekranlara yaxın əyləşin və Həmidə Ömərovanın etiraflarını dinləyək. İnsan xarakterini, insanlar müxtəlif olur və çoxları başqalarının uğurunu mənəvi cəhətdən məğlub kimi qəbul, məğlubiyyət kimi qəbul edirlər. Yəni, bununla barışmaq istəmir. Atalar ara sözləri vardır, gözü götürmədi. Paxıllıq eləyir, mənə paxıllıq eləyirlər, mənə gözləri götürmür. Elə şeylər var ki, ekrandan danışmaq olunur. Hər birimiz ən yaxın dost tərəfindən elə adamlar olur ki, zərbə alırlar, mənəvi zərbə alırlar və mən yaşa dolduqca fikirləşmişəm ki, niyə belə olub və mən ancaq bunun bir cavabını tapıram, yəqin haradasa mənə paxıllıq eləyib. Elə bir dostum olub həyatda, kinoteatrlarda, çox filmlərə çəkilən vaxtlarda mən gənclik şəkillərim, afişalarım vurulurdu və mən fəxirlə kinoteatr məsələn, Dostluq kinoteatrına gedirdim, Araz, müxtəlif kinoteatrlarda gördüm o şəkilləri. Bir dəfə mən Araz kinoteatrına Məlik Məmməd filminin premierasına getmişdim. Gördüm, bütün aktorların şəkili var, mənim şəklim yoxdur. Bütün kinoteatrlardan yığışdırılırdı mənim şəklim. Hər bir insan meyillidir ki, yaxşı fikirləşsin. Pis yox, əgər həmişə meyillidirsə ki, pis fikirləşsin, onun həyatında da həmişə qara şeylər çox olur, qara bədbəxtliklər, yəni pisliklər olur. Bax, belə hallar da olur. İnsan nə qədər məşhurdursa, o qədər dostu da var, düşməni də var. Amma möhkəm olmaq lazımdır, möhkəm. Uğur istənilən sahədə həmişə baha başa gəlir. Uğur heç vaxtı asanlıqla əldə saxlanılmır. Bəlkə asanlıqla qazanılır, amma saxlamaq, onu qorumaq çox çətindir. Mən Allah böyüklərimizə can sağlığı versin. Anam adətən deyir ki, nə deyir bu müğənnilər ki? Tökülüşüblər səhnəyə, yəni indikləridir. Elə bilirlər, konfet kağızıdır. Ta demirlər ki, səhnənin arxasında nə qədər əzab, əziyyət, məşəqqət var. Yəni, bu sənəti biz kənardan baxırıq. Həmidə xanıma biz baxaraq da söylürük, ay, nədən Həmidə xanım yoxdur, biz Həmidə xanımı görmək istəyirik. Bəlkə seçim arasında qalıb Həmidə xanım. Mənəviyyat və sənətdə irəlləyiş. Bəlkə o seçim qarşısında qaldı və biz deyə bilməliyik, biz bəqdən müzakirə eləyir dəyərli psixologumuzdan, ya o zəifdir, ya o güclüdür. Mən elə gəlir ki, o insanın qəlbi güclüdür.